Mən Ucar rayon Ənvər Məmmədxanlı kənd ümumi orta məktəbin 3-cü sinif şagirdi Nurəddinova Səbinə. Mən bu gün sizə Nizami Gəncəvinin yazdığı şeirlərdən atanın oğluna nəsihətini danışacağam. Oğul sözlərimə yaxşı qulaq as. Ata nəsihəti faydasız olmaz. Nə hiləcə, nə vicdanı dar ol, hal bilən, hal duyan bir sənətkar ol. Bir elmi öyrənmək istədikdə sən, çalış ki, hər şeyi kamil biləsən. Kamil bir palancı olsa da insan, yaxşıdır yarımcıq papatçılıqdan. Məndən söyləməkdir, səndən eşitmək, bir insan əli boş gəzməsin gərək.